Sentyabrın 17-sində gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən Yeni Avaskama verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin səhər yarımadanın bəzi yerlərində qısa müddətli az yağış yağacağı ehtimalı var. Güclü şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 21-23 dərəcə isti, gündüz 25-27 dərəcə isti, Bakıda gecə 21-23 dərəcə isti, gündüz 25-27 dərəcə isti olacaq. Atmosfer təzyiqi 755 mm civə sütunundan 760 mm civə sütununa yüksələcək. Nisbi rütubət gecə 60-70%, gündüz 45-50% olacaq. Tipi meteoroloji proqnoza gəlincə, sentyabrın 16-sı axşamdan 17-si gündüzə dək Abşeron yarımadasında güclü fəzli küləyinin əsəcəyi gözlənilir ki, bu da bəzi meteoəsas insanlarda narahatlıq hissi yarada bilər. Azərbaycan rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv və güclü olacağı dolu düşəcəyi ehtimalı var. Səhər bəzi yerlərdə duman, ara bir güclənən qərb küləyi əsəcək. Havanın temperaturu gecə 16-21 dərəcə isti, gündüz 27-32 dərəcə isti, dağlarda gecə 8-13 dərəcə isti, gündüz 14-17 dərəcə isti olacaq.